Twitter'da şəhid adına hörmətsizlik edilməsinə görə ötən gün döyülən Fuad Rəsulzadə Baku TV-yə danışıb. İnsanlarda ikrah hissi yaradan bu paylaşımı ilk dəfə o səsləndirdiyini deyib. Məsələ budur ki, o zarafatı birinci mən eləmişdim dostlar kruğunda. Dostum da biri götürdü yazdı onu, mən də dedim yazma. O uşağa dəhşətli dərəcədə təhdidlər gəldi, ölüm təhdidi filan. Hərçənd mənim vicdani bir narahatçılığım yox idi, çünki mən demişəm yazma. Biraz da pis oldum, dedim öldürüb eləyərlər. Sonra mən bu vicdanla yaşayamaram da, götürdüm etiraf statusu yazdım ki, bu zarafat mənimdir. Bəs həmin dostunuz kimdir, deyə bilirsinizmi? İstəmirəm, deyə mənim. Günlərlə evin qırağında belə mühasirəyə aldılar. Mənim vəziyyətim belə də, biraz başıma tikiş zad atılıb, daxili orqanlarım sağlamatdır, ağrılarım var və indi gəlmişəm məhkəmə tibbi ekspertiziyə. Daxili İşlər Naziri ilə rəsmi açıqlama yaydı. Dedi iş gedir, onlar da eləməsə mən belə dalıcdan düşəcəm. Kimlikləri bəllidirmi həmin insanların? Hala yox, amma tapılmağı problem deyil. Neçə nəfər idilər bəs? Valla 9-10 nəfər gəldi, sonra bir 3-4 nəfər də əlavə olundu. Qeyd edək ki, Fuad Rəsulzadə ötən gün həmin statusa görə fiziki təzyiqə məruz qalıb. Hazırda faktla bağlı Daxili İşlər Nazirliyində araşdırmalara başlanılıb. Qəndab Məmmədova, Baku TV.